Mən deyiləmsə o niyə elə ağlayır orada? Nə deyir? Deyir mən deyiləm. Mən deyiləmsə o orada niyə elə ağlayır? Desin ki o deyil də. Anan neçə yaşında bildin? 22. 22 yaşında bildin. 21 daşı. 22 yarımdır. Yaşında bildin ki anan başqa qadındır. Bəli. Bu çox çətin olmadı sənə. Çətin oldu. Sonra bacım, anam qarşımda oturub danışanda mən onların ayağına düşdüm ki, çox sağ olun ki, məni o qadında buraxmadınız. Və çox sağ olun ki, məni siz böyütdünüz. Yəni, fəxirlə dedim. Heç ürəyimdən keçmədi ki, kaş onda qalaydım. Yəni, o mənim ürəyimdən keçmədi. Qadın özü məni zibilliyə tullamaq istəyib. Yəni, bundan o tərəfəsi yoxdur. Sonra deyirlər ki, ananın tərəfini saxlayırlar. Valla, o qadını sənə deyib, minnətdar olmaq lazımdır. İlahə. Əziyyətini çəkib. Ay, ilahə. Amma sən yenə də onu istəyirsən. Mən onu qınamıram. Mən onu qınamıram. Çünki heç kimin səhvlərinə görə insan insanı qınaya bilməz həyatda. Hamının da bir səhvi var. Halal olsun sənə. Çox təşəkkür edirəm. Qınamıram. Sadəcə onun həyatında uğurlar arzu edirəm. Ondan tamamilə də uzaqlaşmıram. İstəsə, görmək istəsə, onun 3 yaşında bir nəvəsi də var, oğul nəvəsi. İstəsə gəlsin də, görsün də, amma məndən onun evladlığı gözləməsin. Çox gözəl bir anam var idi. Amma çox sərt oldu. Uşaqlar atanda bunlar böyüyəcəkdilər. Çox sərt oldun amma, ilahə. Xoşqıram xanım son dərəcə yumuşaq oldu. Yəni, bir anaya bundan artıq... Yox, Xoşqıram xanım, yox, mən bunu heç cür qəbul edə bilmərəm. Hələ o dedi ki, mən onu bağışlayıram, özür istəyirəm, bağışlayıram. Yox, dedi ki, gəlib istənilən vaxt görə bilər məni falan. O, onun üçün hələ çoxdur, o qadın üçün. Beş sığalladım da. Gör, qurban alalım sənə. Onu da eləməsəm. Mənim də qarşımda evladım var və göydə Allah var. Mən onu eləməsəm, o mənim çiynimdə yük qalacaq. Mən bir söz demirəm sizə. Amma mən demək istəyirəm, yəni ki, siz kifayət qədər artıq ona şərait yaratdınız. Mən bir tək Allahımdan qorxuram. İndi deyir də, ürəyi sındırmır da, deyir də.